Ermənistan tərəfindən bir müddətdir ki, ölkənin sərhədyanı ərazilərində qəsdən gərginliyin artırılması siyasəti həyata keçirilir. Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Qrupunun Azərbaycan ərazisinə keçməsi və ərazini minalama və digər diversiya cəhdləri terror təxribat əməli kimi qiymətləndirilir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumatına əsasən cari ilin 27 may tarixində Ermənistan Silahlı Qüvvələrinin iki qrupdan ibarət kəşfiyyat diversiya dəstəsi Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonunun yuxarı ayrım kəndi istiqamətində Azərbaycan ərazilərinin dərinliyinə daxil olaraq ərazidə kəşfiyyat diversiya əməliyyatları və yolların minalanmasına yönəlmiş təxribat terror fəaliyyəti həyata keçirməyə cəhd göstəriblər. Həmin qruplar aşkar edilmiş, onların bir hissəsi qaçmış, 6 nəfər isə Azərbaycan ordusu tərəfindən tərkisilah edilərək saxlanılmışdır. Azərbaycan, Ermənistanın illər ərzində bastırdığı minalardan əziyyət çəkdiyi halda, Ermənistanın diversant qrupu tərəfindən Azərbaycan ərazisində həyata keçirilən diversiya və keçid yollarının növbəti minalanma cəhdləri Azərbaycan hərbçilərinin və gələcəkdə mülki insanların həyatı üçün ciddi təhlükə ola bilərdi. Azərbaycan, Ermənistan-Azərbaycan dövlət sərhədində gərginliyin danışıqlar yolu ilə aradan qaldırılmasının tərəfdarıdır və iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası ilə əlaqədar beynəlxalq ictimaiyyətin çağırışlarını dəstəkləyir. Leyla Abdullayeva bildirdi ki, Azərbaycanın sərhədlərinin pozulmasına yönəlik cəhdlər yol verilməzdir. Ermənistan iki ölkənin sərhədində gərginliyin artırılmasına yönəlmiş əməllərdən çəkinməli və qonşu dövlətin sərhədlərinə hörmətlə yanaşmalıdır.